Hazırda Mərkəz Seçki Komissiyasında 5 şikayət araşdırılır. Bunu komissiyanın sədri Məzahir Pənahov rəhbərliyi etdiyi qurumun bugün keçirilən iclasında deyib. O qeyd edib ki, sabah saat 18:00-a qədər daxil olacaq şikayətlər də araşdırılacaq. Dairə Seçki Komissiyasının göz yumduğu məsələlərə biz baxırıq. Bizdən narazı olanlar isə məhkəmələrə müraciət edə bilərlər. Biz iddiaçıların iddialarını təmin etməyin tərəfdarıyıq. Sadəcə seçki məcəlləsinin tələbinə uyğun addım ata bilərik deyə Məzahir Pənahov qeyd edib.